Sure-i Bəqərə ayə 161 ta 167. Əuzu billahi mineşşeytanirracim. Pənah aparıq Allaha dərgahdan qovulmuş şeytanın şərrilərindən. İnnəl-ləzinə bidrüstü o kəsləri ki, kəfəru kafir oldular və matu və öldülər və hum kuffarun və onlar kafirdirlər. Ulaikə o qruhdur, əleyhimul lənətullah, onlar üçün Allahın lənəti vəl mələikətə və mələikələrin də lənəti və nası əcməin və cəmaətin hamısının. Xalidinə həmişəliqdurlar fiha orada, yəni cəhənnəmdə, la yuxəffəfu, azalmaz ənhumul əzab, onlardan əzab və la hum yunzərun, və nə onlar üçün nəzər lütfi olar. Və ilahukum və sizin ilah Allahuz ilahun vahidun, tək Allahdır, la ilahə yoxdur Allah, illə huvə, məgər o Allah. Ər-Rəhmanur-Rəhim, rəhm eləyən və möhriban. İnnə fi xəlqis səmavatı vəl-ərz, düzdür ki, göylərin və yerlərin xəlq eləmaqlığında və ixtilafil leyli və nəhar və gecə-gündüzün ixtilafında, yəni uzun qıssa olmaqlığında, ya qaranlıq və işıq olmaqlığında, vəl-fulkilləti və gəmi, əlləti belə ki, təcri cari olar fil bəhri dəryada, bima o səbəbə ki, yənfəun nas, mənfəət verə cəmaətə. Və ma ənzələllahu və o ki, nazil Allah minəs səmai, göydən, min main, yağışdan, su, fəəhya, pəs dirilər bihi, onunla ərzə yeri, bə'də məvtəha, yer öləndən sonra və bəssə və çıxardar fiha ondan min kulli dabbətin, bütöv danələrdən və təsrifər riyahə və yerləri göndərər və səhabə və buludları əl-müsəxxərə, müsəxxər elər beynə səmai və ərzi, göylə yerin arasında ləayətün, hər ayına nişanədir, liqəvmin, bir qovm üçün ki, yəqilun, əql eləyə. Və minən nasi və cəmaətdən mən yəttəxiz o kəsi ki, əxz elə min dunillah, Allahdan suvay əndadən, Allaha şərikləri, yuhibbunəhum, sövəllə olar, kəhubbillah, elə bir ki, Allahı sövirlər. Vəl-ləzinə və o kəsləri ki, amənu, iman gətiblər, əşəddu hubbən, möhkəmtər sövəllə, lillahi, Allahı, və ləv yərə və əgər görələ əlləzinə o kəsləri ki, zələmu, zülm eləyiblər, iz yərəvnəl əzab, zamanı ki, görərlə əzabı, ənnə həmana əl-quvvətü lillah, bütöv qüvvələr Allah üçündür. Cəmiən hamısı və ennəllahə və həmana Allah şədidul əzab, şiddətli əzab verənlərdəndir, əzab olanlardandır. İz təbərrəə, zamanı ki, uzaq olarlar, əlləzinə, o kəsləri ki, ittəbəu, tabe olublar, minəlləzinə, o kəslərdən ki, əttəbəu, tabe olublar, və rəəvul əzabə və görərlə əzabı və təqəttəət və qət olar, bihim onlar üçün əsbab, vəsilələr, ya əllə hər yerdən üzülər. Və qaləl-ləzinə və deyərlər o kəsləri ki, əttəbəu, tabe olublar, ləv əgər ənnə həmana ləna bizim üçün kərrətən bir dəfədə və fənətəbərrəə, pəs uzaq olluq bizdə minhum onlardan, kəma belə ki, təbərrəu, uzaq oldular minna bizdən, kəzalikə ha belə yorihumullah, görsədər onlar üçün Allah əmaləhum, onların əmalin həsrətən həsrəti əleyhim onlar üçün və mahum və deyillə onlar bi xaricin, xaric olan minən nar, oddan. Sədəqəllahul əliyyul əzim.